take care of these people who live in rural areas. Kənd yerlərində yaşayan insanlara, kənd təsərrüfatından asılı olan və iqlim dəyişikliyindən əziyyət çəkən kiçik fermerlərə qayğı göstərilməlidir. Hesab edirəm ki, kənd təsərrüfatı sektoruna, təbii sərvətlərin qorunmasına, elm və innovasiyaların gətirilməsi üçün müzakirələri davam etdirməliyik. Xüsusən bu istiqamətdə həll yolları və investisiyalar məsələsi də diqqətdə saxlanılmalıdır. İnanıram ki, keçirdiyimiz müzakirələr hökumətlər tərəfindən qəbul ediləcək və beynəlxalq təşkilatlarla bu istiqamətdə əməkdaşlıqlar ediləcək. Qeyd etmək istərdim ki, iqlim dəyişikliyinin təsirləri ilə mübarizə müzakirələrində hökumət Hükümetlerin, inkişaf banklarının ve beynəlxalq təşkilatların kent təsarifatı, agro-ərzaq sistemleri ve ərzaq sistemleri ile bağlı bütün cihetlerin bir araya toplanması təşebbüsü başladılıb.